Aziz tamaşaçılar, aziz bizi izleyenler, bizim balaca verilişimizi izleyenler. Biz bugün mən Bakıda olduğumdan istifadə edib 4 nəfər, 4 dost, 4 aynaçı yenə bir araya gəldik. Və belə qərara bir neçə gündür ki Elçin, Arif, Qulu müəllim bayaqdan fikirləşirik ki, necə eləyək ki sizin də bizim özümüzə də ilk növbədə maraqlı olan bir mövzunu sizin huzurunuza çıxardaq və belə qərara gəldik ki, hər nə qədər bu Trump mövzusu baş alıb getsə də, hansı qəzeti açırsınız, internet səhifəsində, televiziyada Trump olsa da, biz də bir Trumpa öz baxışımızdan baxaq. Bunu da əslində mən təklif eləmədim, dostlarım təklif elədilər, xüsusilə də Elçin və Arif. Biz də Qulu müəllimlə bərabər razılaşdıq. Bu səfər başqa əlacımız da yox idi, razılaşdıq və bizim də Qulu müəllimə könlümüzü almaqdan ötürü Elçin bizi Mərdəkandakı bağ evinə dəvət edib. Hər nə qədər bu bağ evi Elçinin şəxsi bağ evi olsa da, biz burada da İsmail Şıxlının ruhunu hiss edirik, onun yaşadığı ev olmasa da və bunu da yenə bu fürsətdən istifadə edib onu sonsuz sevgi və rəhmətlə buradan anmaq istəyirəm. Çünki onun daşıyıcısı olan Elçinin evindəyik biz. Mən təklif edirəm ki, dostlarıma bu günləri biz Trump'ın inaqurasiyasından bir neçə gün əvvələ gedək. Trump'ın inaqurasiyasından təxminən 3-4 gün əvvəl dünyanın ən varlı insanlarından biri, Çinin ən varlı insanı və Forbes'un siyasətində dünyada zənginliyinə görə 18-ci yerdə olan Alibaba qrupun sürətlə bir çıxmış 52 yaşında Jackie Ma Washington'a dəvət edilir və Jackie Ma Çinli bir iş adamı 52 yaşındakı Washington'a Ağ Evin yeni Ağ Ev administrasiyasının 4-cü təkidindən və xahişindən sonra Washington'a gəlir və Washington'da təbii ki hal-hazırda biz çox da incəlikləri bilmirik, amma mənim oradan-burdan oxuduqlarımdan, oradan-burdan öyrəndiyimə görə bəzi ana xəttləri ilə ortaya çıxan məsələlər var. Təbii ki, Çin böyük bir dövlətdir, Qulu müəllim, və Çin də Jackie Ma-ya icazə verəndə öz maraqlarını ön plana çıxardır. Çünki bu dəqiqə dünyanı maraqlandıran ən böyük problemlərdən biri Çin və Amerika münasibətləridir, Çin-Amerika münasibətlərinin içindəki Tayvan məsələsidir. Fəqət mən burada Jackie Ma-nın Trump'a, Donald Trump'a dediyi bir cümlə ilə başlamaq istəyirəm və topu indi sizə ötürəcəm ki, siz də öz fikrinizi deyəsiniz ki, Jackie Ma Trump'a deyir ki, Amerika son 30 il ərzində 13 böyük müharibədə iştirak edibdir və bu 13 müharibənin tamamına Amerika Birləşmiş Ştatları, sadəcə Amerika Birləşmiş Ştatları 14 milyard dollar pul xərcləyibdir. Nə üçün 21-ci əsrdə Amerika hələ də dünya hegemoniyası üçün hansısa məsuliyyətlər öz üzərinə almalıdır və nə üçün Amerika bu pullarını onsuz da mükəmməl dərəcəsində olan təhsil sisteminə ayırmış. Siz necə bilirsiniz, nə üçün Amerikada ki, bu ciddi dəyişikliklərdən sonra Trump, Jackie Ma ilə bu cür bizim qulağımıza qəribə gələn məsələləri müzakirə eləməyə başlayır və əgər icazə verirsə, mən birinci kameraları birinci Qulu müəllimin üstündə yönəlməyini xahiş edirəm. Təşəkkür edirəm. Əvvəl xoş gəlmişsən. Sağ olun. Sən gələn kimi biraz verilişimiz də canlanır. Çox sağ olun. Əlbəttə, Jackie Ma və başqaları, təkcə Çində deyil, Hindistanda da, Yaponiyada da Trump'a çox ciddi iradlar var. Ümumiyyətlə, Trump'ın siyasi səhniyə çıxmasının özü mənim düşüncəmə görə Amerikanı xeyli dərəcədə sirkələyir. Yəni, Amerika haqqında illüziyalar tədricən, o illüziya dumanı çəkilir. Amerikanı böyük dövlət obrazı ilə bağlı Qərbdə, Şərqdə yeni fikirlər formalaşır. Və təbii ki, hamının içərisində, bax, bizi dinləyənlərimizə qulaq asanların düşüncəsində də var ki, necə olacaq? Yəni, Trump'la bağlı hələ həyəcanlar sona yetməyib. Yəni, bu düşüncə ki, hələ bəlkə başlanır. Başlanır. Çünki onun inaqurasiyadakı çıxışı, bəziləri deyir ki, bu çox qeyri-adi filan. Məsələn, mən ona qeyri-adi çıxış kimi baxmıram. Düzdür, xanım Clinton olsaydı, biraz başqa, daha ötülü, sığallı bir çıxış ola bilərdi. Amma Trump da Amerikadır, Amerika vətəndaşıdır. Amerikada ən yaxşı pul qazananlardan biridir, çox böyük biznes şəbəkəsi var. Yəni, o həyatın içərisindən, həyatın dibindən gəlir.
Amerika iktisadiyatını görür. Düzdür, son yıllar Amerika iktisadiyatında bir canlanma var. Obama o iktisadi böhran demək olar ki, aradan kaldırdı. 2009-cu ilə müqayisədə xeyli irəliləyiş var. İndi hər bir Amerikalıya təxminən il ərzində, yəni aylıq götürsək, təxminən 4250 dollar kazanır bir Amerikalı. Halbuki Trump gələndə bu göstərici xeyli aşağı idi. Xeyli iş yerləri bağlı. Obama'nın deyirsən. Obama, bəli, Obama'nın. Yəni bu iqtisadi irəliləyiş var. O ki, qaldı Trump'ı və Amerikanı itham eləmək. Mənə elə gəlir ki, təkcə iqtisadi sahədə yox. Siyasi sahədə Amerika'ya ciddi iradlar var. Onun Əfqanistanda, İraqda, Yaxın Şərqdə, Suriyada yeritdiyi siyasətlə bağlı ciddi iradlar var və yəqin söhbətimizin gedişatında biz bunu açıqlayarıq. Hı. Arif, mən nəyə görə bayaqlar Tayvan söhbətini ortaya saldım və Jackie Ma məsələsindən təhsilə orada bir paralel qurmaq istəyirəm. Çünki Amerika artıq yəni Yaxın Şərqdə də və o yayılmaçı siyasətindən sanki geri addım atır və deyir ki, mən bundan sonra bütün resurslarımı Amerikan xalqının rəfahına xərcləyəcəm. Amma Amerikan xalqının rəfahına xərcləyəndə, Amerikan xalqını düşünəndə də nəzərə almaq lazımdır ki, Trump'ın elektoratı 50% ağ dərili, 30-50 yaşında olan və protestant bir kəsimdir. Sən necə başa düşürsən bu təhsil, xarici siyasət və bu daxildəki bölünmələr hansı kataklizmlərə yol aça bilər? O kataklizm gözləmirəm açığı. Deyim ki, o da hər halda oturuşmuş bir sistemdir. Amma bir şeyə diqqəti cəlb eləmək istəyirəm ki, baxmayaraq ki, uzun illərdir, sən demişkən, Amerika Birləşmiş Ştatları dünyada hegemon bir vəziyyətdədir. Baxmayaraq ki, qloballaşma çox belə möhkəm öz yerini tutub. Amma hər prezident gələndə onun tezisindən biri ondan o ibarət olur ki, biz bu xalqı yenidən qurmalıyıq, biz Amerikanı dəyişməliyik və s. Görünür bu millət quruculuğu və ölkənin dəyişdirilməsi bu daimi bir prosesdir və bunun üzərində işləmək lazımdır. Amma sanki elə bil ki, Trump'ın bu gəlişi, qulub əyək bir yaxşı idi ki, Amerikan çox hər silkələdi, çox hər köyünləşmişdilər. Mediasından tutmuş hər şeyinə qədər. Sanki elə bil ki, bax, belə bir yağ içərisində belə hər şey öz yolundan gedir və həmişə də deyilirdi ki, kim gəlirsə gəlsin, bu elə bir möhkəm maşındır ki, bunu ümumiyyətlə yerindən tərpətmək mümkündür. Amma görünür ki, bu bir şey göstərdi ki, dünyada heç vaxt, heç vaxt demə. Hər şey mümkündür. Mən o nöqteyi nəzərdən mənə elə gəlir ki, Trump'ın Amerikaya təsiri daha az olacaq ki, Amerikanın daxili vəziyyətinə. Nəinki obrazı desək bizə, nəinki Avropaya, nəinki Asiyaya, nəinki buradakı münasibətlərə artıq birinci, necə deyərlər, top vurulub Amerikanın deməli, o Asiya birliyindən çıxması. Bəli, naftalar. Hətta bu günləri bizim verilişimiz, yəqin ki, bir neçə gündən sonra, bu çəkilişdən sonra gedəcəkdir. Bu günlərdə Meksika ilə Amerika arasında sərhəddin divarların hörülməsi üçün fonları sərbəst buraxıb da, finans imzaladığı fərmanı. Mən Christopher Steele deyilən bir adam var. Bu sürəkli bir neçə gündür, hətta bir neçə həftədir. Bunun adını çəkdilər. Bu CIA-nın bir agentidir. Bu CIA agenti güya Moskvada səfərdə olanda Trump iş adamı kimi Obama ailəsinin qaldığı otağın üzərində baş vermiş nalayiq hadisələr və burada Obamanı güya aşağılamaq üçün nələr olubdur və bunu mediaya ötürən bir adam kimi ortaya çıxır. Obama mı, Trump mı? Yox, Trump olanda güya orada Obama. Rus qadınlarını çağırıbdır, nə bilim, nə eniyibdir və bunu və Amerikada artıq mətbuat ikiyə bölünübdür. Yəni, bunun dəqiqliyi, bunu ortaya sızdıranlar kimdir, nə məqsədlə çıxardırlar və hətta Rus mediasında belə çox ciddi mübahisələrə səbəb olubdur. Siz necə bilirsiniz, Amerika bu qədərmi cılızlaşdı mı ki,
üçüncü ölkələrdə, ikinci ölkələrdə olan kimi mitingə gələnlərin bir vaxtı bizdə də çox dəbdə idi. Mitingdə 300 adam gəlirdi, kvadrat metrələrə bölürdü. Hə, 7000 gəlmişdi, 6000 gəlmişdi. İndi biz Amerikan mətbuatının birinci səhifələrində, manşetlərdə görürük ki, Obamanın inaqurasiyasında nə qədər adam var idi. İndi qoy görsünlər biz nələr çəkmişik. Hə, indi. Və şeydə Trumpinkində nə qədər var idi. Siz necə bilirsiniz? Elçin, sənə bu çox önəmli bir sualdır. Necə bilirsən, Amerikadakı sol və sağ təmayüllü media və bunların Trumpa və ya Obama əvvəlki administrasiyaya münasibətləri, dəstəkləri, hansının arxasında duran konsernlər, oliqarx qruplar nədir? Bu çıxmazın içindən Trump çıxa biləcəkmi? Obama'nın vaxtında belə problemlər yox idi. Burada bir şey söyləyim. Yəni, o bayaq kvadrat metr məsələsini dedin. Bilmirəm, o kvadrat metrə neçə, hər bir senator neçə, yaxud kongresmin neçə kvadrat metr yer tutur, amma yazılanlara görə, düzü özüm saymamışam, 70 demokrat kongresmin o inaugurasiya gəlməkdən imtina eləmişdi. Yəni, 70 demokrat partiyasının üzvü. Təxminən 20 kvadrat metr. Hə, təxminən 20 kvadrat metr. Daha sonra... Trump'ın mətbuatla, düzü mən çalışdım, araşdırdım, elədim ki, bəs konkret bölgü varmı? Yəni, liberal-demokrat mövqeyindən çıxış eləyən kütləvi informasiya vasitələri, yaxud konservativ sağlar filan dəqiq bölgüyə gəlmir. Nəyə görə? Çünki, məsələn, New York Times qəzetinin özü liberal-demokrat bölümə aiddir. Amma, məsələn, bunların dəqiq araşdırmalara görə, məsələn, tutalım, cəmiyyət haqqında yazdıqları məqamlarda, yaxud iqtisadiyyat barədə yazdıqları, bunlar liberal-demokrat mövqeydə edilər. Amma müəyyən məqamlar var ki, bunlar birdən-birə neo-konservativ mövqeyi keçirlər. Yəni, sağlaşırlar, nə edirlər? Bu, çox mürəkkəb bir şeydir. Məsələn, bu saat çox qəribə bir şey əmələ gəlib. Məsələn, Trump hətta belə bir şey söylüyür ki, kütləvi, ənənəvi kütləvi informasiya vasitələri hamısı, demək, yalancıdır. Kiminsə mövqeyindən çıxış eləyirlər. Ona görə mən deyir, öz fikirlərimi birbaşa Twitter-dən ötürürəm. Yəni, bu birbaşadır, bunu hamı inana biləcək. Kütləvi ənənəvi kütləvi informasiya vasitələrinə inanmaq çətindir. Və inaqurasiyadan sonraki ilk mətbuat konferansında təsəvvürünüzə gətirin ki, CNN onun ən qatı tənqidçilərindən biri idi. CNN-in müxbirinə neçə dəfə müraciət eləyib ki, sual versin, imkan verməyib. Bircə dəfə kobud ifadə bircə dəfə imkan verib ki, cavab versin. Amma məsələn, Fox News həmişə onun tərəfində olubdur. Fox News-a xeyli yer verib. Və burada bir də bir şəbəkə var, onu mən sözün doğrusu birinci dəfə adını eşidirdim, öz payıma deyirəm. Breitbart News Network. Rəhbəri Steve Bannon adlı bir adamdır. Bu televiziyada yer? Yox, bu saytdır. Və həmin Steve Bannon indi, demək, administrasiyada da demirəm, komandasında, Trump'ın komandasında, demək, strateji məsələlər üzrə baş müşavirdir. Yəni, bunun, bunlardan bir, belə deyək də, təbliğat forması kimi xeyli istifadə eləyibdir və burada hətta belə bir... Amma bu, Amerika konstitusiyasına ziddir. Yəni, bu cür yanaşma, yo, administrasiyada təmsil olunma və... Yo, administrasiyanı bilmirəm, amma hər halda komandasında bu adam var. Və demək, birinci dəfə idi ki, Jurnalistləri Müdafiə Komitəsi var da, o məşhur təşkilatdır. CPJ. Hə, o təşkilat 70, səhv eləmirəmsə, 81-dən yaradı. Hə, 81 oldu, səhv elədim mən. Ondan, yaranandan bəri bu təşkilat heç vaxt Amerikanın daxili işlərinə, belə deyək, münasibət bildirməyib. Ehtiyac görmüş. Həmişə xarici eləyib. İlk dəfədir ki, bunlar Trump'la bağlı bəyanat veriblər
Ve Meryl Streep de Trump onlara karşı xeyli çıxış edib. Ve Meryl Streep de özünün məşhur o çıxışında həmin o jurnalistlerin müdafiə komitəsini müdafiə eləməyə çağırıb, təsəvvürünüzə gətirin. Yəni bir xeyli mürəkkəb məqamlar var və tarixdə üzr istəyirəm, bunu da deyim ondan sonra. Tarixdə yeganə deyirlər ki, məqam olub ki, Lyndon Johnson'un prezidentliyi vaxtında demək Nation jurnalı olubdu. Onun da sol liberal nəşr olan Nation'ın jurnalistini akreditasiyadan məhrum eləyiblər. Jurnalistin adı da Robert Sherrill olubdu. Deyəsən, bu MDB ölkələrində falan da olan tərbiyyə və Şərq Avropada Amerika'yı keçir. Çok pis tendensiyada. Bu arada Trump üçüncü gün dişleyir. Bu müəllim Trump'ı konstitusiyaya əleyhinə getdiyinə görə. Yok, medyaya o cür baskı ve medyada suistifadə olmaz. Amerika xanımları etiraz edir onu. Bir rəqəmi də söyleyeyim. Demek ki Gallup'un araştırmalarına görə. Gallup. Hə? Gallup. Gallup. Kim Gallup deyir? Burada İngilizce'de Gallup kimi yazılır herhalde. Demek ki 72-ci ildən bəri bunların araşdırmaları olubdu və ilk dəfədir ki, demək bu il ənənəvi kütləvi informasiya vasitələrinin reytingi 32% olub. Yəni çox aşağı faizdir. Mən indi bu fürsətdən istifadə edib eyni sualı yox, İbrahim bəy, burada bir nüans var, bunun üstündən keçmək olmaz. Bu media ilə bağlıdır və tutaq ki, Trump'ın CNN-ə o cür münasibəti, yəni prezidentlərin heç birisi bu dərəcədə açıq nasibət ifadə eləmirdi. Yəni bu mediaya bir siqnal darib vermək belə düşünürəm, bir xəbərdarlıq. Və bu çox arzu olunmaz tendensiyadır. Qulum əlim, mən eyni sualı Arif'lə sənə verirəm. Arif bayaqlar dedi ki, Amerikan xalqının ərkönlüyü. Mən gözlüyüdüm ki, zaten bilirəm ki, nə düşündüyünü mən anladım onun dediyini, amma mən istəyirdim ki, Arif orada gətirsin ki, bəs niyə Arif sən medianın ərkönlüyünü demirsən də? Çünki Amerika'da, hər eyni sualı siz ikinizdə, Amerika'da CNN International'ın bir hegemoniyası var idi. Bir Washington Post'un o siyasi establishment'də bir hegemoniyası var idi. New York Times'in bir hegemoniyası var idi. Və Trump bu hegemoniyanı qırdı. Bunlar gəlirdilər, deyirlər ki, Trump kimdir, o birisi kimdir, Obama kimdir, Clinton kimdir. Biz varkən informasiyanı biz veririk. Biz informasiyanı... Üç informasiyadan hansını manşetə çıxartmağı biz qərar veririk. Bizdən ötürü prioritet xəbər budur. Bu hegemoniyanı qırdı nəyə görə? Sadəcə olaraq çox... Qırmadı. Yox, qırdı. Çünki iki gündür Twitter'dan part bir dənə ortaya bir şey atır. Bütün media özünü itirir ki, bu neydi? Bak, qırdı. Çox, və o çox ciddi bir şəkildə göstərir. Halbuki müxtəlif insanlar var, məsələn, dövlət katibliyi postuna bugünləri bilirsiniz ki, kongresdən cəmi bir səslə keçdi. Exxon Mobil'in patronu Rex Tillerson cəmi bir səslə keçdi. Meksika bayaq adını çəkdik ki, fonları açır, açıq buraxır. Siz necə fikirləşirsiniz? Nəyə görə Amerikada CNN və New York Times hegemoniyası düşünür ki, biz nə desək o olacaqdır və biz istəsək şəbəkələrdə inqilab eləyib Trump'ı və xalq tərəfindən seçilmiş Trump'ı ki, bilirsiniz ki, mən fikir və ideolojik olaraq Trump'ı dəstəkləmirəm. Yəni, mən əgər Amerikan vətəndaşı olsaydım, mən səsimi Clinton'a verəcəkdim. Amma buna baxmayaraq, Clinton 50%, xalqın 50% tərəfindən seçilibdir və nəyə görə indi bu media neyniyə bilər və bu nə dərəcədə Amerikanın adına yaraşır? Hadi, səndən başlayalım. Bu, sən onu düz deyirsən ki, mən o ərkönlükdən deyəndə 53 növbədə mediasını nəzərdə tuturdum ki, Amerikanın mətbuatının ərkönlüyü və bunun tarixi əsasları var. Bayaq İlçin dedi ki, 81-ci ildə yaranmış təşkilat 25 ildə ehtiyac görməyib ki, daxildə elə bir şey olsun ki, bundan bağlı münasibət bildirsin, amma indi bunu verməli olur. Bəlkə də nə bilim, hansısa bir xüsusi momenti anı o Nixon dövrü oldu. Sonra Nixon. Watergate'dan. Amma görünür Trump Nixon'un bir gözəl sözünü unudur ki, mürəkkəbi tonlarla, mürəkkəbi litrlərlə, kağızı tonlarla işlədənlərə qarşı müharibə elan eləmə olacaqsa. Görünür ondan o qədər dərs götürür. Mənim fikrimcə, əlbəttə indiki dövrdə
bu erkeğin prezidentleri değişen, ülkenin gündemine tek Amerika'da yoktur ki, Büyük Britanya'da bu təxminən eyni situasiya. Ülkemin gündemine həllici təsir gösteren bir media indi birdən-birə görmədiyi hörmətsizliklə karşılaşıb, görmədiyi problemlerle karşılaşıb. Obama'nın prezident eləyən elə New York Times idi, Washington Post idi. Onlar seçki qabağı son məqamda dedilər ki, biz onu dəstəkləyirik. Prosesdir. Amma mənim fikrimcə, media elə o dərəcədə güclü bir demokratik struktura, bütün mənfi cəhətlərlə bərabər Amerika Birləşmiş Ştatlarında bir sıra qərb sistemində çevrilib ki, ona karşı müharibə, müharibəni uda biləcək mən bir prezident tanımıram. Açığı Donald Trump'ın seçdiyi üsul ki, sənə söz vermirəm, sənə olmaz. Siz çox üzr istəyirəm, demək olar ki, ala bir mətbuatsınız və s. Bu müharibəyə bənzər bir situasiyadır və oradan çıxa biləcək. O hətta bir orada bir jurnal da var, BuzzFeed adında. O sen dediğin, o BuzzFeed o şey ortaya çıkardandı. Obama Trump şeyini odur. Onlar hakkında deyib ki, siz bir qalaq yararsız zibilsiniz. Ama Elçin, orada o BuzzFeed'in adını çəkməyək burada. Çünkü burada müxtəlif... Yok, deyim orada ne yazık. Yok, hattı diyor. Eğer maraqlıysa tamaşaçılarımıza deyim. BuzzFeed'in. Oturub bu, Mərkəzi Kəşfiyyat İdarəsi. Oturur BuzzFeed'i incəliyir. Və baxır, görür ki, BuzzFeed çox normal hackerlərdir. Bunlar deməli, saat 9'da iş başı yapırlar. Ve saat 6'da da kantor aralarını bağlayıp gedirlər istirahatlarına. Bunlar ilk evvel Mərkəzi Kəşfiyyat Dərsi buna fikir vermiş. Sonra bakırlar, görürler ki, bunların saat 9'da gelip 6'da getmeleri Moskva vaxtından, Moskva saatinden. Sonra bakırlar, görürler ki, bunlar 9 mayda işlemirlər, 8 martda işlemirlər. Ve Novgoddan sonra 14 gün işlemirlər. Bu da bütün bu Moskvanın müxalif medyasında haqlı olarak ortaya atılan ki, bu demokratik partiyanın mənim büyünləri I2P adlı yazım da elə bu haqdadır ki, nə tər eləmək lazım ki, bu sosial şəbəkələr. Amma qulum əmrim, sən xahiş edirəm, mənim sualımdan qaçma. Yox, qaçmıram, sualdan bildir burada. İmkan versəniz deyərəm, yəni problem deyildir. Bizə dedi. Trump'ın mediaya baskısı təbii ki yanlışdır. Amerika ona görə, Amerika'daki bunun azad mətbuatı var və güclü ənənəsi var. Birinci düzəliş nə də Amerika Konstitusiyasına, ölkədə söz və mətbuat azadlığını məhdudlaşdıran heç bir qanun qəbul edə bilməz Senat, Kongres. Bu bir mənalıdır. İkinci, Amerikalıların özlərinin düşüncəsidir ki, mətbuatla vuruşmaq, qadınla vuruşmaq kimi bir şeydir. Udanda da biabır olursan, uzanda da biabır olursan. Qadınlar da ona görə medianın birisə Trump'ın vəziyyəti ağır olacaq. Mən sizə bir şey deyim. Mən Trump'ın adını birinci dəfə 25 il bundan əvvəl eşitmişəm. Görüşməmisən? Yox, 92-ci ildə. Gözəllik yarışması. 92-ci ildə xeyir, daha qəribədir. 92-ci ildə Amerikada olanda, deməli Atlantic City şəhərində Taj Mahal üslubunda tikilmiş bir kazinosu var. Bu Trump'ındır. Biz onun yanında oteldə olurduq və Rus deməli turistlərlə getmişdik. Onlar hamısı təbii kazinoya gedirlər və s. Və elan edirlər ki, bu kazinonun yəsi Trump'dır. Və ertəsi gün deyirlər ki, Trump o qədər puludur və s. Mənim düşüncəmi görə, Trump'ın davranışlarındakı impulsivlik kazinodan gəlir. Trump'ın davranışındakı davranışda o qumarla bağlı olan nüanslar var. Uduş, qeyri-uduş. Yəni bu xarakterdə bunlar təsir edir. Kim nə deyir desin, məşğul olduğun biznes sahəsi sənin davranışına, dünya görüşünə təsir edir. Amma Amerika sistemdir. Amerika sistemdir. Onun konstitusiyasının birinci maddəsi bundan ibarətdir ki, bu ölkə Allah Taala'nın insanlara verdiği hüquqların reallaşdırılması üçün çalışır. Və bütün Amerika siyasətində məğzi budur. Və mətbuat da burada sözün həqiqi mənasında 4-cü hakimiyyətdir. O prezident üçün də Nixon üçün fəlakəti kim yaratdı? Washington Post. Yəni ölkədə bayaq ki Elçin bəy də ona çox belə tutarlı cavab verdi. Yəni sağ, sol, bundan başqa əlbəttə medianın münasibəti bilinir. Respublikaçılara da, demokratlara da. Məsələn, onların CSPN kanalı var. Bu, əsasən, kongresin iclaslarını işıqlandırır. Orada mütləq balans qorunur.
sen bir demokrat çağırmışsan, sen mütləq bir deməli respublikaçı olmalı. Yəni, mənə elə gəlir ki, Trump'ın Amerika mediasına baskısı müvəqqətidir. O, birazdan sonra necə lazımsa CNN-lə də barışacaq və medianın yeritdiyi siyasətlə də. Çünki media bir imperiyadır. Sözün həqiqi mənasında Amerika xalqının, Amerika cəmiyyətinin maraqlarını ifadə edən bir deməli qurumdur, sistemdir. Ona görə Trump'ın bu müharibəsi səmərəsiz bir müharibədir. Yəni, mən yanaşmam. Çox sağ olun. Mən çox sağ olun ki, biz qulum əlinin sözünü kəsmədik. Və hərçəndi ki, mən burada iradımı bildirmək istəyirəm sizin üçünüzə də ki, siz nədənsə mənim Jack Ma'yla açdığım söhbəti biraz qəribçiliyə saldınız. Yox, özün də cavab verdin. Yox, mən özüm cavab vermirəm. Mən sadəcə olaraq, mən moderator kimi məcburam ki, mənim bilavasitə səhvləri düzəldim. Yox, səhvləri yox. Bilavasitə istiqamətləndirməkdir, moderator mənəm. Mən Jack Ma Arif Trump'la görüşdə ona 3 maddəli başqa bir şey dedi. Deyir ki, birincidir, maddə deməyə ona birincidir. 100 il əvvəldir dünyadakı qloballaşmadan əgər söhbət gedirsə, bütün inhisarlar, bütün monopoliyalar bir kralın və ya bir kral ailəsinin əlində idi. 30 il əvvələ qədər bütün monopoliyalar böyük konsernlərin əlində idi. Məsələn, böyük konsern biz kimə deyirik? Misal üçün IBM deyək və ya Microsoft deyək, Intel deyək. Amma deyir, son 6 ildir ki, bütün qloballaşmanın ən önəmli aktorları orta və kiçik ölçülü biznesdir. Bu balaca biznes olmadan, heç nə eləmək olmaz. Sən gəl, bu daşı ətəyindən tök. Misal üçün, orada hansı korporasiyaların adını çəkib deyə bilmirəm. Amma məsələn, Nike-ın fabrikalarını Çindən Amerikaya daşıma. Və ya Apple-ın bilirəm ki, çox böyük fabriklərindən bir neçəsi Çindədir. Onu söküb təzəndən bura gətirmə. Necə bilirsiniz? Çox çətin bir sual verirəm. Bu qloballaşma anti-qloballaşmaya mı doğru gedir? Yoxsa Trump və onun ətrafındakı Elon Musk, Kushner ailəsi kimi əjdahalar bu Trump'ı hardasa bu biraz utopik kimi görsənən və biraz çox belə inqilabi görsənən addımlarından geri addım attıra biləcək mi? Olarla, mən biraz başqa tərəfindən başlayayım. Məsələn, təzə oxudum, qəribə bir informasiya var. Demək, dekabrın 12-sində Trump çıxış eləyib, hələ inaqurasiyadan əvvəl və Çinin vahid olduğuna biraz şübhələ yanaşır. Bu şübhələ yanaşan kimi Çin demək özünün şimal şərq tərəfində və Rusiyanın şimal şərq sərhədinə 41 vahid yəni çevik hərbi nüvə demək başlıqlı raket daşıyıcısı qurub. Özü üzün çörüb Amerikaya tərəf 30 dəqiqə onların dediyinə görə göy raketlər ora çatacaq və 2015-ci ildə demə Rusiya ilə bunların müqaviləsi olub ki, əgər biz hər hansı bir dövlətlə yaxud qurumla de facto müharibə vəziyyətində olacaqsa, biz sizə xəbərdarlıq eləyəcəyik. Və bu xəbərdarlığı Çin Rusiya artıq eləyib. Və biz de facto Amerika ilə bu saat Trump'ın o sözündən Çinin vahidliyinə biraz şübhə ilə baxıb, ona görə biz buna hazırıq. Və orada qəribə bir şeydir, qloballaşmadan danışdım. Tənqidçilərdən biri belə bir şey söylədi. Deyir, əgər Amerika öz raketlərini Çinə qarşı çevirsə, onun çiplərinin böyük əksəriyyəti Çində hazırlanıb. O raketlərin heç biri işləməyə bilər. Yəni, o çiplərin içində hansısa bir o kodlar falanlar, kodlar var da, o şey ilə qurtlar, hacker qurtları ola bilər ki, onlar işləməsin. İndi bu məqamda çox qəribə bir, mənim zənnimcə bir situasiya yaranır ki, qloballaşma, yəni gələcək qloballaşmadadır, elə də olmalıdır. Amma eyni zamanda burada belə bir qarşıdurma yarananda belə çıxır ki,
globallaşma hem de milli maraqlara. Burada böyük mənada siyasətdə təəssüf ki, qurmayalım. 3 dəqiqə vaxtımız qalıbdır. Bizim verilişə ayrılan zamanımız da bilirsiniz ki, məhduddur. Ona görə xahişim bu son şeyləri bir cümlə ilə siz də və Arif də, sən də Arif də tamamlayasınız. Buyur. İncilik olmasın. Mənim fikrimcə qloballaşmanın bir qədər mahiyyəti dəyişəcək. Özü proses özü dayandırılması mümkün deyil və o Əli Babanın dediyi də faktiki Trump'a dediyi o idi ki, sən bu qabı yerə vurub sındırma, bunun için yaxşı-yaxşı yut, təzə bir şeylə doldura bilərsən. Ancaq sən bunu yerə vurub sındırma. Yəqin ki, yenidən düşünüləcək bir çox proseslər və artıq bu labiddir. Trump'ın götürdüyü müəyyən bir istiqamətdən, sonuncu Davos'dan sonra müəyyən dəyişiklik olacaq. Amma bütövlükdə o prosesin heç informasiya texnologiyaları Yəni bu tövsiyələr Trump üçün xeyli romantikdir. Yəni çox adam çox şey təklif edə bilər, amma dünyada bugün böyük maraqlar müharibəsi gedir və Amerika ilə Çin arasında əsas baxmayaraq ki, müəyyən bir iqtisadi yaxınlıq var, bununla nəzərə almaq lazım ki, siyasi baxımdan Amerikanın rəqibi Çindir. Çin Rusiya ilə müttəfiqdir. Bir çox məsələlərdə Amerika maraqlarına qarşı qalxan kimi çıxış edirlər. Üstəgəl bura İranı da qata bilirik. Yəni çox böyük qlobal miqyasda müəyyən birinci Amerika üçün bunu aydınlatmaqdır. Ondan sonra təhsilə də pul ayırmaq olar, ondan sonra texnologiyalara da pul ayırmaq olar və s. Məncə Amerikanın qarşısında dayanan əsas məsələ dünyadakı öz rolunu bərpa eləməkdir. Çox sağ olun. Hamınıza təşəkkür edirəm. Çox təəssüf ki, biz Tayvan məsələsinə və Rusiya məsələsinə toxuna bilmədik. Yox, mənim ürəyimdə qalmaq amma, xeyli şeylər. Biz sizdən fərqli olaraq elçindən dərsimizə yaxşı çalışmışıq, hazırlıqlı gəlmişik. Və mən çox ümid edirəm ki, mənim burada olub-olmamamdan asılı olmayaraq siz növbəti verilişlərin birində mən də burada olsam, lap yaxşı olmasam, yenə siz götürəcəksiniz. Bu Rusiya münasibətlərinə mənim dediklərimi unutmayın. Mənim dediklərimi nəzərə alın. Bu Jack Ma'nı da qəribçiliyə salmayın. Bütün tamaşaçılarımıza təşəkkür edirik. Jack Ma haqqında yazı yazmalısınız. Mütləq yazacağım. Bütün buradan hamınızı təkrar salamlayıram. Sağ olun.